Odu yandırmışam, qalmışam avara. Məndə bir şey yoxdur sudan filandan tökəm odu söndürüm. Yoxdur. Məndə heç bir şey yoxdur ki odu söndürə bilim. Qiyamət günü qələmi öz əlimə versələr. Qiyamət günü qələmi mənə versələr, desələr ki bu sən, bu hamımızın halıdır, hamımızın halıdır. Qiymət ver özünə. Bu insanın halıdır. Allah'ın izzet-i celalına and olsun, peygamber ve ehli beytin huzurunda başı aşağı oda tərəf gedərik birbaşa. Heç bir başka söhbət yoxdur. Başımızı aşağı salıb gedərik ki bu da bu vəziyyətdə öz əməli özünə göstərsinlər, desinlər altına özün qiymət ver, imzala gör nə istəyirsən, nə nəticə. Əlacdır bu olar ki başımı aşağı salım, gedim cəhənnəmə tərəf. Deyim, başqa bir şey özüm özümə bu cəzanı təyin edərəm. Mən şişitmirəm, ama bu insanın halıdır. Bu insanın halıdır. Bugün qəflətdəyi bilmirik, bilmirik. Qəflətdəyi bilmirik. Sabah ayılanda biləcək. Ayılanda o nisbətlər, müqayisələr ortaya çıxacaq. Allahın fəzli, kərəmi, bizim qarşılığımız. Onda biz başımızı xəcalətdən aşağı salacaq. Görün nə deyir. Görün nə deyir dalıca. Buyurur ki, və mali bə'də ən həkəmtu alə nəfsi illa fəzlük. Deyir, bir halda ki, bu məhkəmədə özüm öz əleyhimə hökm çıxartdım. Özüm özümə yar olmadım. Özüm özümə vəkil olmadım. Özüm də özümdən baş-başa qalanda öz əleyhimə hökm çıxartdım. Qərar çıxartdım. Onda bəs dayı, bu halda mənim fəzlündən başqa tutacaq nəyim var? Onda sənin rəhmətindən başqa tutacaq nəyim var? Bir halda ki, özüm də özümə düşmən kəsilmişəm. Özüm öz əleyhiməyə. Təbii hal olaraq əleyhiməyə. Qiyamət qəribə bir şeydir. Adam özü özünün əleyhinədir orada. Ki bu adamı, bu vəziyyətdə adamı gərək aparıb cəhənnəm atsınlar. Ondan sonra gəlir salavata. Salavat axı Peyğəmbər və əhli beytini yad eləməkdir. Fəsalli alə Muhammedin və ali Muhammed. Allahumma və təfəzzəl aləyyə və mənə təfəzzül elə, yəni təfəzzül nə deməkdir? Yəni fəzlindən bəxşiş ver mənə. Qalmışam avara. Özüm öz əleyhiməyəm. Ondan sonra deyir Allahumma və əntiqni bil huda. İlahi dilimi, danışığımı hidayət elə, düz sözlər danışım. Hər nə gəldi danışmayım. Lazım olan sözü danışım. Yəni düz olan sözlər danışım. Və əlhimni təqva və təqvanı mənə ilham elə ki, nə etməliyəm onu eləyim. Hamısının üzərində saatla dayanmaq olar. Nə etməliyəm onu eləyim? Yaxşı iş görmək yox, nə etməliyəm? Yaxşı iş görüm demir. Əlhimni təqva. Təqva yaxşı iş deyil, lazım olan yaxşı işdir. Lazım olan iş. Və vəfiqni lilləti hiyə əzqa. Və məni ən çox pak eləyən işlərə müvəffəq elə. Mən indi 100-dən iş görə bilərəm. Onların içindən biri ən çox məni pak eləyir. Birində mübarizə daha çoxdur, biri daha düzdür, daha lazımdır, bilmirəm. Onlara məni hidayət elə, vəffiqni, vəqfini, mə yəşğəluni, yəşğəlunil ehtimamu bi. Ondan sonra deyir ki, mənim qəlbimdə mühüm olan şeylər var. Bax, birinci xütbəyə qayıdırıq. Mənim qəlbimdə mühüm olan şeylər var, amma sən mənə kifayət elə. Mənə mühüm olmağa layiq bir dənə sənsən, sən kifayətsən. Mühüm, önəmli təkcə sənsən, başqa heç nə. Mən qəlb kisəmi açsam, qəlb kisəmi açıb ortaya qoysam, mənim dərdim sərim nədir? Kariyeramdır, pulumdur, evimdir, sərvətimdir, hörmətimdir, etibarımdır. Qəlb kisəm bunlarla doludur. Bunlar çıxır. Dərdim sərim budur. Bunlar məni biçar eləyib. Mən bunlardan ibarətəm. Allaha deyir ki, özün kifayət elə mənə. Sən bəs elə mənə. Sən bəs elə, səni tapım hər şeydən ehtiyacsız olum. Sən mənim üçün mühüm olasan. Ondan sonra çox gözəl duadır bu. Bunu böyük alimlər tövsiyə edib ki, bu dua əxlaq dərsidir. Başqa heç nəyə ehtiyac yoxdur. Ondan sonra buyurur ki, vəstəmilni bimə təsəluni qədən ənhu. Deyir, sabah məndən nələri soruşacaqsan. Suallarım var da sabah mən. O işləri indi görməyə mənim müvəffəq elə. O işləri görməyə məni müvəffəq elə ki, sabah onun barəsində soruşacaqsan. Çox gözəl sözdür bu. Nələr haqda soruşacaqsan, indidən cavabını hazırlamağa müvəffəq elə. Mən bilmirəm ki,
Ben bilmirəm. Sən elə suallar verəcəksən. Birdən deyirsən, niyə eləmədin? Niyə elədin? O şey ki, sabah soruşacaqsan, niyə eləmədin? Mən də başımı aşağı salacağım. Özün kömək elə ki, onu eləyim ki, cavabım olsun. Biz elə bir ancaq eləməkdir qiyamətdə. Deyəcək ki, filan yerdə eşitdim filan şeyə dəstək lazım idi. Cibində də var idi. Niyə eləmədin? Saxlayacaq səni illə. Niyə eləmədin? Sənin o qulağına çatmağı təsadüf deyildi. Yol gedirdin, iki nəfər danışırdı məsələn. Ya dayanmışdın biri yanında. Sən başqası ilə söhbət eləyəndə qulağın o sözü aldı. O sənə Allahın mesajı idi. Sən bunu eləməli idin. Niyə eləmədin? Deyim, mən nə ki suallar verəcəksən, onun cavabını hazırlamağa məni müvəffəq elə. Ondan sonra deyir ki, vəstəvriq əyyami fima xələqtəni ləhu. Deyir, nə üçün məni yaratmışsan? Məqsədim nədir yaradılışda? Günlərim o məqsədə xidmət eləsin. Mən gəlməmişəm, yiyim, içim, həm də namaz qılım. Mən gəlməmişəm, nəsil artırım, filan qədər yemək yiyim, filan evi dikim, yanında da namaz qılım. Yox, mən bir məqsəd üçün yaranmışam ki, bütün işlərim o məqsədə bağlanmasa ziyan eləmişəm. Səhər yuxudan durmağım, paltar geyinməyim, saçımı daramağım, evdən çıxmağım, hamısı ora, o məqsədə yönəlməlidir. Mənim saniyələrim, dəqiqəm, hamısı nə üçün yaranmışam ona bağlansın, onun üçün çalışım. Vallahi mən bunun üçün yaranmamışam ki, mədəmi doldurum. Vallahi bunun üçün yaranmamışıq ki, özümüzə güzaran eləyək. Sən hədəfə doğru get, bilsən yolda bunlar tez həll olunacaq şeylərdir. Bunlar yolda həll olmalıdır. Bunlar sənin üçün önəmli olmamalıdır. Yoxsa əlim boşdur, qəlbim xəstədir. İstəyirəm mən sənə aid olum, bütün vücudumla, əməllərimlə. Sən əldən tutmasan, bir adam, bir nəfər adam, peyğəmbər qarışıq. Sən əlindən tutmasan, bir nəfər adam sənə doğru gələ bilməz. Hüseynin fəryadına baxın. Hüseynin. Hüseyn ibn Əli əleyhissalamın ki, fədakarlığa ondan oyana nümunə göstərmək olmur. Mən həmişə demişəm, o demək deyil, o birilərdən üstündür. Peyğəmbərdən ki, üstün deyil. Sadəcə buna fədakarlıq imkanını yaratdı Allah. Onun ki, keçmişdə çox demişik, dəsə. Bütün övliyalar onu eləyərdi. Birinə şərait yaratdı ki, hamısını bu biri ilə tanıyın. Hamısını verəndən sonra fəryadına bax, bil ki, vəziyyət necədir. Hüseyn hər şeyini verib, hər şeyini verib. Axırda demir ki, ilahi, Əli Əkbərimi verdim, Əli Əsxərimi verdim. Heç nə demir. Deyir, ilahi, rizəm bi qəzaik və təslimən li əmrik, lə məbudə sivak, ya qiyasəl müstəqisin. Dua nəyilə qutarır? Ey pənahsızların pənah yeri. Hüseynin axır, Hüseynin münacatı budur ki, ey pənahı olmayanların pənahı. Yəni, əlim boşdur, sığınacaq ver. Budur mənası. Ya qiyasəl müstəqisin budur. Yəni sığınacaq ver. Nəyimsə yoxdur söykənim. Nəyimsə yoxdur keçim altına gizlənim. Sənə sığınıram. Hüseyn ibn Əli bunu deyir. O adamlar ki qəlblərində ilahi Allaha deyirəm və sözümü tamamlayıram. İlahi o adamlar ki qəlblərində səndən başqa hər şeyi ürəklərindən çıxardıblar. O adamlar ki qəlbində səndən başqa heç nə yoxdur. O deyir, mən əli boşam, biz ki qəlbimizi səndən başqa hər şeylə doldurmuşuq, bizim halımıza bax. Bizim halımıza bax. O imam sən ki ürəyində Allahdan başqa heç nə yoxdur, deyir, mən heç kiməm, heç nəyəm, əlim boşdur. Mən qəlbimə baxıram, görürəm ki, hər şey var, Allah yoxdur. Gör, mənim halım necədir. Və bu bədbinlik deyil. Bu, ümid verici bir söhbətdir. Ona görə ki, deyirsən, hər şeydən ümidiniz. Bircə dənə şey tapma ki söykənəsən. Tapsan bədbəxt eləcək həmin şey. Namaz desən namazın cəhənnəmə aparacaq səni. Oruc desən orucun. Çünki deyəcək elə budur sənin qul. Buna söykənirdin. Hər şeyi elə at qırağa dinən ki bunların söykənəcəyi bir şey deyil heç biri. Bunlardan ümidsiz olub dinən ki rəhmətinlə əlimdən tut. Namazın məni bir yerə çatdırmaz heç. Amma rəhmətin ki gücü çatar. Sənin rəhmətin də çatdırmaz, rəhmətin, fəzlüvün gücü çatar və mən sənin fəzlüvə sığınıram. Bu gözəl duadır, bu məndən yadigar qalsın. İnşallah gələcək nəsillər də biz olmayandan sonra bu söhbətləri eşidib bizi dua eləyərlər, elə bizə bəs eləyər inşallah. Allah bizi
öz rəhmətindən, fəzlindən, məğfirətindən kənara salmasın inşallah.